Daşovanın həsrətinə son qoyuldu. Fəttah cana verdim bunu aranjman eləməyə. Bu dedi ki, mənim kompüterim xarab olub, biraz gözlə. Sonra mən İsveçrə konsertə getdim. Dedi ki, sevgilimlə problemim var, biraz gözlə. Elə belə mahnı qaldı. Bu söhbət Türkiyədə çıxdı ortalığa. Belə qərarı gəldi ki, bizim Cavid Cavadoğlu aranjman eləsin, Paris Londonu bəstələyə. Gör necə istədir məni yağışlar. Üstünə səpilən gözyaşlarımdır səni gözləməkdən yoruldum daha yoluna dikilən baxışlarımdır. Cəlal Qurbanov və Brilliant Dadaşova işbirliyi sosial şəbəkələrdə də rekord vurdu. As Vision As saytında deməli bir gün ərzində 35 minə yaxın insan izləyib. Səni gözləməkdən yoruldum.